Bugün biz Axund İmperatorluğu haqqında söhbət açacağıq. İlk öncə Axund dövlətinin yaranması və böyük bir imperatorluğa çevrilməsi haqqında bəhs edək. Axund dövlətinin dəqiq yarandığı tarix bəlli olmasa da biz bunu nisbi bir rəqəmlə 4-cü əsrin sonlarından artıq ehtimal edə bilərik Axund dövlətinin yaranmasını. Axund dövlətinin ərazisi haqqında biz danışası olsaq ilk öncə xəritəyə baxmalıyıq. Gördüyümüz kimi Axund dövlətinin ərazisi indiki İranın şərq hissəsi, Hindistanın şimal qərb hissəsi və hal-hazırda yerləşən dövlətlərə baxsaq, məsələn, Türkmənistan, Əfqanistan, Pakistan, yəni müasir bir çox dövlətin ərazisində yerləşirdi həmin mövcud olduğu dövrdə. Dövlətin adı tarixi ədəbiyyatlarda bir neçə adla. Bəzi ədəbiyyatlarda Eftallar, bəzi ədəbiyyatlarda isə Axunlar kimi keçir. 5-ci əsrdə Eftal xan adına uyğun olaraq bu dövlət artıq Eftalitlər dövləti kimi adlanırdı. Bu dövrdə Axunların əsas siyasi rəqibi Sasanilər idi. Sasanilərlə zaman-zaman ixtilafları, müharibələri olurdu. Biz bunu növbəti mərhələlərdə izahın verəcəyik. Paytaxtı isə Sakala şəhəri, burada gördüyünüz Sakala və ya digər bir adla hal-hazırda bu Sakala şəhərinin adı Sialkot kimi gedir və hal-hazırda müasir Pakistan Respublikasının ərazisində yerləşir. Sasanilərlə müharibələrindən biz söhbət açmışdıq və burada biz artıq Axsuvar xanı qeyd etməliyik. Çünki 430-cu ildə Axsuvar xanla Sasanilər arasında baş vermiş müharibə nəticəsində Axsuvar xan Sasanilərə qalib gəldi və müəyyən müddət Sasanilər Axunlardan asılı vəziyyətdə düşdülər. 5-ci əsrin sonlarında isə hakimiyyətdə Mihrəqulu xan gəldi. Mihrəqulu xan hakimiyyəti, yəni ümumiyyətlə bir çox dövlətlərdə bu var ki, hər bir dövlətdə zirvə olur, zirvənin nöqtəsi olur və eniş nöqtəsi olur. Axunlarda da dövləti, imperiyanı zirvəyə çatdıran Mihrəqulu xan oldu. Mihrəqulu xan necə çatdırdı? Həmin məsələlərə biz baxaq. İlk öncə hərbi islahatla. Hərbi islahat mahiyyəti nədən ibarət idi? Silahlanmaya diqqət etdi və nizami ordu sistemi yaratdı və döyüş fillərinə sahib oldu. Döyüş fillərinə sahib olma Axunları yalnız Hindistandan fərqləndirmirdi. Qalan digər qonşuların hamısından üstünlüyü hesab olunur. Çünki nə İranda, nə də ki, Mərkəzi Asiya, Asiyada yerləşən dövlətlər döyüş fillərindən demək olar ki, istifadə etmirdilər. Amma Axunların döyüş fillərinə sahib olması həb sayəsində onların bir çox nailiyyətlər əldə etməsinə gətirib çıxardı. Bildiyimiz kimi, Axsuvar xan Sasanilərə onsuz da həlledici zərbəni vurmuşdu. Mihrəqulu xan əsas diqqəti isə cənub-şərq qonşusu olan Hindistan idi. Xəritəyə qayıtsaq, Hindistan. Yəni, xəritə anlayışından bir daha girməyə məncə ehtiyac yoxdur. Bu istiqamət Axunların cənub-şərq istiqaməti, Hindistanın isə bu istiqamət şimal-qərb istiqaməti hesab olunur. Şimal-qərb Hindistana yürüş etdi və Şimal-qərb Hindistanı tamamilə özünə tabi etdi. Kim? Mihrəqulu xan. Şəkildə gördüyünüz bu şəxs. Bu isə Axsuvar xandır. Dövlətin biz zirvəyə qalxmasından bəhs etdi, indisi dövlətin çöküşündən, süqutundan bəhs edək biz. 6-cı əsrin ortalarından etibarən, 550-lərdən etibarən Axunlar artıq yavaş-yavaş zəifləməyə başladı. Bu zəifləmənin səbəblərinə biz indi baxaq. Biz tarixdə ümumiyyətlə bir çox dövlətlərlə rastlaşırıq ki, yaranır, strukturu möhkəmləndirmədən, idarə etməni möhkəmləndirmədən yürüşlərə, işğallara keçir və bu işğal yürüşlər uğurlu olduqca bunu daha da genişləndirmək istəyir. Tutduğu yerdə möhkəmlənmək kimi bir tədbiri ikinci plana atır. Bu da artıq sonda bir nöqtədə partlayır artıq. Ona görə də bu səbəbi biz Axunlarda aid edə bilərik. İmperator əraziləri, daha geniş əraziləri əhatə etdiyinə görə onun idarəsi çətinləşirdi. İdarəsi çətinləşirdi ki, həmin bölgələr mərkəzi hakimiyyətə qarşı artıq çıxışlar edirdilər.
Çıxışlar eyni vaxtda baş qaldırdığına görə mərkəzi hakimiyyət onları eyni anda yatırda bilmirdi və nəticədə müstəqil xaqanlıqlar meydana gəlirdi. Nəhayət, ən sonda isə 567-ci ildə Axunların iki qonşusu Göytürklər və Sasanilər birləşdilər və Axunları tamamilə süqutə uğratdılar. Xarəzm bu gördüyümüz hissə isə Göytürklərin tabiçiliyinə keçmiş oldu. Beləliklə, Axunlar süqut etdilər. Ondan sonra isə Axunların təsərrüfatı haqqında qısaca danışmalı olsaq, ümumiyyətlə, Axunların böyük bir hissəsini, tamamilə yox, təbii ki, böyük bir hissəsini türk tayfaları təşkil edirdilər. Və Axunları digər Hunlardan fərqləndirdi, daha doğrusu digər türklərdən fərqləndirən xüsusiyyət ondan ibarət edir ki, onlar oturaq həyata daha tez keçmişdilər. Bunda təbii ki, bir səbəbləri var ki, məsələn, qərbi Hunlar, onsuz da tez keçə bilməzdi, çünki qərbi Hunlar hələ özlərinə bir məskən axtarmaq istəyirdilər. Amma Axunlar artıq məskəni digərlərinə nisbətən daha tez əldə etmişdilər və yəni, bir növ desək, Loro dildə ifadə etsə, 1-0 sanki öndə idilər. Daha az zaman lazım oldu bunların oturaq həyata keçməyinə. Əhalisi əsasən əkinçilik, maldarlıq və sənətkarlıqla məşhur olurdu. Təbii ki, əkinçilik varsa orada bu oturaqlıqdan, oturaq həyatdan xəbər verir. Axunlar haqqında bu qədər. Növbəti dərslərimizi izləməyi unutmayın.